bayrama görə hər şey. Məsəl üçün, evə nə lazımdır? Ətdir, toğdur, nə yumurtadır, nə belə şeylərdir, hamısı bağlanıb. Elə kartoşkadır, soğandır, hamısı. Heç hiss eləmişdiniz ki, bundan əvvəl biraz qiymətlər aşağı idi, amma bayrama görə daha da qalxdı? Əlbəttə ki, heç hiss eləmirik. Biz hər həftə bazara gedirik ki, evə alaq da. Hər şey qalxıb da. Hər şey. Elə şey yoxdur qalxmasın. Adicə, məsələn, mandalini 70 köpə alırdın, indi manat yarım 2 manatdır. Bazar biraz bahadır. Dükanlarda bilmirəm, amma bazar bahadır. Pomidor, xiyar çox bahadır. 6 manat, 7 manat. Çox bahadır. Pomidor, xiyar çox bahadır. O birisləri, meyvələr babadır, pis deyil, amma pomidor, xiyar... Ət bahalaşıb, doğrudan da. Qalanlar amma məncə yox, eynidir. Əsas ərzaq məhsullarında çox olur, yəni kənd təsərrüfatı mallarında çox olur bahalaşma, həm şək kimi yəni. Amma bayramdan sonra bir qədər emmələr müşahidə olunur yəni. Yeni ildən sonra qiymətlər stabil ücə düşür, 10 qəpik, 20 qəpik. İndi təzə qiymətlə almışıq, təzə qiymətlə. Hər malın üstünə də 10 qəpik, 15 qəpik, 20 qəpik pul qoyur. O da ki, bizim maşın pulumuz, fəhlə pulumuz da. Məsəl üçün, o vaxt biz satırıq 1 manat 40 qəpik, 1 manat 50 qəpik. Bayram günü satırdıq xiyarı 2 manat, 2 manat 50 qəpik. 2 manat alırdıq, 2-30-ə, 2-50-yə satırdıq. Pomidor da, pomidor vaxt ki, qiymət bahalaşmış, 3-5-4 manat. İndi pomidor olub 2 manat, 2 manat 50 qəpik. Mandarin olub 2 manatı satdığımız mandarin olub 1 manat 50 qəpik. 1-50-yə satdığımız olub 1 manat 20 qəpik. Sonra alma olub 1 manata satdığımız olub 70 qəpik, 50 qəpik. 40 qəpiyə də var, cürbəcür qiymətlər var.